Atışma zamanı iki polis ölü, biri yaralanıb. Hücum edənlərin iki nəfər olduğu bildirilir. Cinayətkarlar Kalaşnikov tipli otomat silahdan atəş açıblar. Onlardan biri cavab atəşi ilə öldürülüb, digəri isə hadisə yerindən qaçıb. Cinayətkarın axtarışı davam etdirilir. Atışmanın baş verdiyi ərazidə ictimai yerlərdən sakinlər təxliyə edilib. Fransa Daxili İşlər Nazirliyinin məlumatına görə, hadisə yerinə yaxın 3 metro stansiyası bağlanıb. Fransa prezidenti François Hollande hadisəni terror aktı adlandırıb. Dövlət başçısı hadisə ilə əlaqədar Əmniyyət Şurasının iclasını çağırıb. Prezident terrorla bağlı yekun rəyin Paris Dadgos dərsinin araşdırmalarından sonra veriləcəyini bildirib. Paris Dadistanı François Molins artıq məlum hadisəni törədən şəxsin kimliyinin təsdiqləndiyini söyləyib. Lakin terrorçulardan biri axtarıldığı üçün onun adını açıqlamayıb. Dadistanın sözlərinə görə hadisəni törədən şəxs əvvəllər də məhkumluq həyatı yaşayıb. Baş verən olayı DAEŞ terror qruplaşması öz üzərinə götürüb. Məlum hadisədən sonra Amerikanın Fransadakı səfirliyinin mühafizəsi gücləndirilib. Hazırda Yelisey çölləri prospektində yerləşən səfirliyin əsas girişinin qarşısında polislərlə dolu 4 mikro otobüs durub. Diplomatik nümayəndəliyin mühafizəçilərinə isə otomat silahlar verilib.